Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Vaqif Dərgahlı Azərbaycan ordusunun baş qərargah rəisinin katibliyinin rəisi vəzifəsinə təyin edilib. Bu barədə Müdafiə Naziri General Polkovnik Zakir Həsənov əmr verib. Nazirliyin mətbuat xidmətinin rəisi vəzifəsi isə xidmətin rəis müavini Polkovnik Leytinant Anar Eyvazova həvalə edilib. Xatırladaq ki, Vaqif Dərgahlı 2013-cü ilin dekabr ayından Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi vəzifəsində çalışırdı. Anar Eyvazov isə 2020-ci ilin sentyabrında mətbuat xidmətinin rəis müavini vəzifəsinə təyin olunub.